Salam. Bugünkü mövzumuz elektrik hərəkəti, elektrik cərəyanıdır. Bu dərsimizə Maria Skladovskaya Kurinin belə bir fikri ilə başlaya bilərik: "Həyatda qorxmalı olduğunuz heç nə yoxdur. Sadəcə başa düşməli olduğunuz nələrsə vardır." Elektrik, elektrik cərəyanı kimi sözlərdən məişətdə daim istifadə olunur. Müasir dövrü elektriksiz təsəvvür etmək mümkün deyil. Demək olar ki, bütün mənzillər, ofislər və s. elektrik hesabına işıqlandırılır. Məişətdə və texnikada istifadə etdiyimiz cihazların bir çoxu da elektrik enerjisinin hesabına işləyirlər. Bəs elektrik cərəyanı nədir? Hansı maddələr elektrik cərəyanını keçirir, hansılar yox? Siz artıq bilirsiniz ki, cərəyan müəyyən istiqamətə nizamlanmış hərəkətdir. Cərəyan o zaman yaranır ki, Orada nizamlı hərəkət edə bilən zərrəciklər olsun. Məsələn, çayın axması su molekullarının, neftin boruda cərəyanı neft molekullarının, küləyin əsməsi hava molekullarının nizamlı hərəkətidir. Elektrik cərəyanı elektrik yükünə malik zərrəciklərin nizamlı hərəkətidir. Maddələr elektrik cərəyanını keçirmə xüsusünə görə fərqlənir. Elektrik cərəyanını keçirən və keçirməyən maddələr var. Bunu aydınlaşdıraq. Sadə bir elektrik dövrəsi yığaq. Bunun üçün batareyaya, lampa və birləşdirici naqillərə, yəni məftillərə ehtiyacımız olacaq. Batareya elektrik cərəyanının mənbəyidir. Onun 2 qütbü var: mənfi və müsbət qütb. Mənfi qütbdə böyük miqdarda sərbəst elektronlar toplanır. Müsbət qütbdə isə sərbəst elektronların sayı çox-çox çox az olur. Ona görə də batareyanın qütblərinə naqillər vasitəsilə lampa birləşdirdikdə elektronlar müsbət qütbə doğru nizamlı hərəkətə gələrək elektrik cərəyanı yaradır və lampa işıqlanır. Burada siz bir elektronun metal naqilin daxilində hərəkət istiqamətini görürsünüz. Təsəvvür edin ki, naqillərin daxilində Belə hərəkət edən elektronların sayı küllü miqdarda olur. Bəs hansı maddələr elektrikə yaxşı keçirir? Biz artıq bilirik ki, cisimlərdəki zərrəciklər müəyyən şəkildə düzülüblər. Bu cür düzülüşə kristalik qəfəs deyilir. Metallar elektrikə yaxşı keçirən maddələrdir. Belə ki, kristal qəfəsin düyün nöqtələrində müsbət ionlar var və onların ətrafında isə elektronlar hərəkət edir. Həmin elektronlar ionla əlaqəsini itirərək sərbəstləşmiş elektronlardır. Metal naqil elektrik dövrəsinə qoşulana qədər sərbəst elektronlar nizamsız hərəkət edirlər. Metal naqili elektrik dövrəsinə qoşulduqda elektronlar istiqamətlənərək nizamlı hərəkət etməyə başlayırlar və elektrik cərəyanı sərbəstləşmiş elektronların hesabına yaranır. Metal naqil elektrik dövrəsinə qoşulduqda Bir elektron bucür hərəkət edir. Nəzərə alaq ki, bütün elektronlar mənfi elektrik yükünə malik olduqlarından, dövrənin müsbət qütbünə doğru hərəkət edəcəklər. Onda onların hərəkətini belə təsvir edə bilərik. Metalların keçirici olub-olmadığını belə bir sadə təcrübə ilə yoxlamaq olar. Belə ki, metal açarı dövrənin açıq hissəsinə birləşdirdikdə Sərbəst elektronlar müsbət qütbə doğru nizamlı hərəkət etməyə başlayır. Dövrə hissəsində bu belə görsənir. Bu halda deyilir ki, maddədə elektrik cərəyanı yaranmışdır. Yəni metal açar elektrik cərəyanını keçirir. Elə maddələr də vardır ki, onlarda elektrik cərəyanı yaranmır. Bunu da təcrübədə müşahidə edə bilərik. Bu dəfə də dövrənin açıq hissəsini rezin pozanla qapayaq. Bu zaman dövrədə cərəyan yaranmır. Onda deyirlər ki, pozan elektrik cərəyanını keçirmir. Ümumiyyətlə maddələr elektrik cərəyanı keçirən və keçirməyən maddələrə ayrılır. Elektrik cərəyanını keçirən maddələrə metallar, plazma, yaş ağac materialları, su, ərintilər, duzun və turşunun suda həll olmuş məhlulu, insan və heyvan bədəni və s. aiddir. Elektrik cərəyanını keçirməyən maddələr isə qazlar, bəzi mayelər, distillə edilmiş su, yağ, şüşə, rezin, kauçuk, plastik, çini, saxsı və s. aiddir. Onu da qeyd edək ki, duzu və ya turşunu suda həll etdikdə alınan məhlullarda elektrik cərəyanı onlarda yaranan müsbət və mənfi ionların istiqamətlənmiş hərəkətləri hesabına həyata keçirilir. Sonda belə bir detalə də diqqət yetirək. Yadda saxlaq ki, keçirici olmayan cisimlər elektrikләнə bilərlər. Qətiyyən elektriklenme və elektrik keçiriciliyi hadisələrini səhv salmaq olmaz. Elektriklenme cisimlərin səthlərinin bir-birinə toxunması zamanı baş verir. Ancaq elektrik keçiriciliyi isə cismin daxilində baş verir. Elektriklenme elektronların bir cisimdən digərinə keçməsi zamanı baş verir. Ancaq elektrik cərəyanı yüklü zərrəciklərin nizamlı hərəkətidir. İndi isə öyrəndiklərimizi ümumiləşdirək. Öyrəndik ki, elektrik yükünə malik zərrəciklərin nizamlı hərəkəti elektrik cərəyanı adlanır. Metallarda elektrik cərəyanı sərbəst elektronlar Məhlullarda isə müsbət və mənfi ionların istiqamətlənmiş hərəkətidir. Maddələr elektrik cərəyanını keçirən və keçirməyənlərə ayrılır. Bununla da dərsimiz yekunlaşdı. Gələn dərslərimizdə görüşənədək.